Herkese selamlar. Bugün hazırladığım maske quru dərlər için nəzərdə tutulub, istər yay olsun, istər qış, yəni ilin bütün fəsillərində dərimizə qulluq lazımdır, xüsusən də üzə və əllərə. Bugün üz üçün hazırlayırıq bir maske, sözsüz ki, ev şəraitində olacaq bu maskamız. Bir ədəd yumurtanın sarısından istifadə edəcəyəm. Alo yarpağının bax belə bir hissəsini, yəni soku bizə lazımdır. Bir də ki, mətbəxtə istifadə etdiyimiz xama. Əgər xama yoxdursa, xamanı qatıqla da əvəz edə bilərik. Ancaq bu şərtlə, əgər qatıq əlavə ediriksə, qatığın üzərinə yarım çay qaşığı, yəni çay qaşığının ucunda yarım çay qaşığı bəs edəcək bizə. Yarım çay qaşığı ya günəbaxan yağı, ya da zeytun yağı əlavə edirik. Yumurtanın sarısını ağından ayırıb əlavə edirəm. Bir çay qaşığından istifadə edirəm. Bir çay qaşığı aloz soku və bir çay qaşığı da xama. Yumurtanın sarısını ayırdım. Ağı da buradadır. Ağını da istəsəniz atmayın. Yəni soyduqsa biz bunu 3 gün ağını istifadə edə bilərik. Üzümüzə bir cavanlaşdırıcı, təravətləndirici bir maska kimi də sürtə bilərik. Yəni videolarımızda var, paylaşmışıq. Çox gözəldir. Xüsusilə də sürtdükdə qaydalarına diqqət yetirməliyik. Bir çay qaşığı xama əlavə edirəm. Və sözsüz ki, dediyim kimi, əlimlə sıxıram. Alığının sokunu çıxartmamışdan əvvəl 2 gün bu gülə su vermirik ki, su tərkibində çox da olmasın. Bax, belə damcılarla əlavə edib yaxşıca qarışdırıram. Mən biraz bunu yaxşı əlimlə sıxım. Qarışdırıram. Dediyim kimi quru dərlər üçündür. Üzümüzə hər hansı bir maskanı çəkərkən üzümüzə heç bir krem, heç bir kirşan pudra da yəni olmamalıdır. Çalışmalı ki, üzümüz təmiz olsun. Çox vaxtı da bir də görsən ki, maskanı çəkdikdən sonra üstündən 1-2 saat heç keçməmiş üzümüzə bir tanamlı kremi çəkir və yaxud nəyəsə çəkib küçəyə çıxırıq və harasa gedir. Bu qətiyyən olmaz, çünki bu vaxtda bizim dərimizin xanaları qidalanır, nəfəs alır. Yenidən bir hər hansı bir kremi çəkdikdə demək olar ki, keyfiyyəti effektin görmərik. Yəni, belə bir söz deyim. Üzümüzə 15 dəqiqə sürtürük. Həftədə 2 dəfə etmək məsləhətdir. Sözsüz ki, sürtdükdə 15 dəqiqə danışmırıq. Yəni, qaydası ilə başımızı düz istiqamətdə uzadırıq. Danışmırıq üzümüzdəki artıq bir cizgilər və yaxud da ki, qırışlar sonradan əmələ gəlməsin. Sözsüz ki, normal bir temperaturda suda yuyur. Yəni, tam şaxtalı suda yox. Çox soyuqda yox, normal bir temperaturlu su olsa daha da yaxşıdır. Gözümüzə və gözün ətrafına qətiyyən sürtmürük. Ancaq üzümüzə və biraz da ki, boyun hissədən layihəmizə. Nəysə, bugün də bildiklərim bu qədər idi, sizinlə paylaşdım, bölüşdüm. Siz də bildiklərinizi mənə yazmağı unutmayın. Daha nələr bilirsiniz, mənimlə bölüşün. Əlbəttə ki, əgər məsləhətim xoşunuza gəlibsə, dostlarınızla da paylaşmağı unutmayın. Hələlik.